Prezident İlham Əliyev Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Laçın rayonunun işğaldan azad olunmuş Zabux və Sust kəndlərinin layihələndirilməsi və tikintisi işləri ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Bu məqsədlə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə ilkin olaraq 800 min manat ayrılıb. Cəbrayıl rayonunun işğaldan azad olunmuş Şükürbəyli kəndinin layihələndirilməsi və tikintisi işləri ilə bağlı isə Komitəyə ilkin olaraq 1 milyon manat, Daşkəsən Xoşbulaq Astav avtomobil yolunun təmirinə 9,5 milyon manat ayrılıb.